Salam hörmətli izləyicilər. Mən bir Azərbaycanlı kimi, bir Şuşalı kimi bugün Şuşada olmağımın səbəbi 90-cı illərdə Xozalıda xalqımıza qarşı genosid törədən bir toplum bugünkü gündə hal-hazırda biz indi Şuşadayıq. Bugünkü gündə yenə də o vaxtı insanlarımıza, şəxsən mənim qohum, əqrəbəmə və başqa insanlarımıza, azərbaycanlılara genosid törədən toplum bugünkü gündə torpağın altındakı sərvətlərimizə göz tikiblər, ekoloji terror törədirlər. Mən bir Azərbaycanlı kimi borc bildim özümə burada gəlib iştirak eləməyə və ekoloji terrora yox deməyə. İndi hal-hazırda göstərirəm sizə, Ruslar yolu bağlayır. Aşağıda aksiya keçirilir, aktivistlər hamısı buradadır. Yəni biz hamımız girişmişik səsimizi, haq səsimizi deməyə. O vaxt o minlərlə, o vaxt yəni birinci Qarabağ müharibəsində, ikinci Qarabağ müharibəsində o minlərlə şəhidlər vermişik. İndən sonra da yəni şəhid vermək lazım olsa, yenə də biz hazırıq. Ermənilər bilsin ki, biz əl çəkəsi deyilik. Biz itirdiyimiz şəhidlərlə və genosid görmüş xalqımızdan artıq deyirik. Biz yenə də lazım olsa, yenə də şəhid verərik. Amma onlara icazə verəsi deyirik ki, bizim torpağımızın sərvətimizi daşıyıb apararlar. Bugün gündə indi Şuşadayıq. 5-ci gün aksiya keçirilir. 5-ci gündə aksiya keçirilir. Yəni bu davamlı yəqin ki olar. Axır nəticəyə qədər burada inşallah. Çox sağ olun, vaxtınızı aldım. Bir Şuşalı kimi borcum idi ki, mən burada olam. Bütün qaldığımızdan da çox razıyıq ki, burada qədər iştirak edirlər. Bunu mən sizə aşağını çəkib göstərərim. Baxarsınız. Görürsünüz, aksiya gedir. Yenə də davamlı aksiya gedir. Bu yuxarıdakı yol Şuşaya qalxan yoldur. Aşağıdakı Xan kəndinə gedən yoldur. Bu yol Xan kəndinə gedir. Dumanlanan yer aşağıda Xan kəndi. Buradan isə təzdən aşağıdan gedən yol yuxarı qalxan yol isə Laçına gedir. Təxminən 40 metr ara məsafəsi var, 2 dənə barikada qurulubdur. Sərhəd çəkilibdə Ruslar tərəfindən bağlanıb. Bugün bir dəfə açdılar, yəni bu humanitar yardıma görə necə kesilirdilər. Bugün bir dəfə açılıb bağlanıb. Burada. Gözlərimiz də buradadır. Şükürlər olsun. Güzel Şuşamız.